Alim Paşa Məmmədov. O, 6 ildir ki 214 min əhalisi olan Şəmkir şəhərinin icra başçısıdır. Alim Paşa bəyi hər dəfə bir obrazda görürük. Örneği, gah şəhid anası ilə üzbəyüz olarkən əyilir, ancaq öz əlini öpür, gah reydlər keçirərcəsinə rikeslər kimi evlərə, mülklərə girərək vətəndaşlara öz aləmində ağıl öyrətməyə, onları karantin qaydalarına tabi olmağa. Bu nədir ayaqdır? Bu nə məsələdir? Niyə belə edirsiniz? Nədən belə olmalıdır ki? Bir də xəstəxanada inilsindən yaxın bura bilməyəcək adamları görsədim sizə, nəfəs ala bilmirəm, bağıra-bağıra ölürüm, başa düşürsünüz. Gah da başqalarına yasaq bildiyi toplaşmanı başının dəstəsi ilə pozaraq yeyib içmək məclisində bulunur. Son günlərdə mətbuatdan oxuduq ki, adında alim sözü olan Məmmədov bəy alimlərə və paşalara yaraşmayan şəkildə ziyafət təşkil edir, badələr qaldırır, içki içir. Özü də adı şahlara məxsus olan qəsr restoranında. Başçısı olduğu şəhərdə adamlar iş tapa bilmir, ancaq balaca padşah iş adamlarını başına yığaraq paşa ədası ilə əyləncə və şənliklər təşkil edir. Karantin adlandırılan qaydaları, qanunları pozur. Qəribədir ki, yoldaş başçısının qanun pozma əməlindən 2 gün ötsə də, onun cəzalandırılması ilə bağlı heç bir hüquqi tədbir görülmür. Soruşma qayb olmasın, siz Həsən ağanın qohumlarındansınız? Başçının 6 illik icra başçılığı dönəmində Şəmkirdə bir çox qanunsuzluqlar, sosial problemlər, şikayətlər baş qaldırsa da, adam öz xülyasında, kreslosunun eşqində alışıb qalır. Karantin marantin demədən keyfə davam havasındadır. Cənablar, karantin yalnızca kasıb-küsub adamlar üçün deyil. Ancaq nədənsə həbs edilən də, cərmələnən də sizin kimi var dövlət və kreslo sahibləri olmur. Qazandığı 5-3 manatı cərmələrə gedən məzlum, kasıb, fəqir füqaralar olur. Yoldaş Alim Paşa bəy, siz isə torpaq və yer satıb öz cibinizi doldurmağın peşindəsiniz. O torpaqlar sizin olmayacaq, ancaq siz bir gün mütləq o torpaqların olacaqsınız. Alimlikdən bixəbər paşalanan bəy.